Herkese selam. Kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çalışacağım. Kanalıma hala da abone değilsinizse abone olmayı unutmayın. Bugünlerim size şarj olunabilen nagetsiz toz soranımın filtrelerinin sökülmesi barədə bir balaca məlumat verəcəm. Və necə uzun müddətdə toz soranınızı istifadə edə bilərsiniz. Bu barədə bildiklerimi sizlərlə bölüşəcəm. Ümid edirəm ki videom sizin için yararlı olar. Buyurun. Videoya keçid edirəm, ümid edirəm ki, bəyənərsiniz. Haqqında bəhs elədiyim toz soran budur. Sizə sökülməsi, yığılmasını göstərəcəm. Filtrini açıb necə yuyuram. İndi isə istifadə qaydasını göstərmək istəyirəm. 3 moddan ibarətdir. Bu düymə kilidi salma düyməsidir. Hansı ki toz soranı işə salanda barmağınızı çəkərək də istifadə edə bilirsiniz. Məsəl üçün, hal-hazırda kilit açıqdır, ekranda görürsünüz. Bunu basıb saxlayanda kilit qapanır. Hal-hazırda, baxın, əlimi bıraxdığım təqdirdə, yəni barmağımı çəkər-çəkməz, toz soran artıq işləmir, amma kilidi aktiv elədikdə artıq kilitdədir. İndi isə çox az toz soranlamağıma baxmayaraq içindəkini göstərmək istəyirəm sizə. Bir də alt sətləri necə təmizləyəcəyinizi göstərmək istəyirəm. Məsəl üçün, mən bunu ilk alanda düşünürdüm ki, divan altını təmizləmək olmur. Çünki belə eləyirdim. Görsüz girmir. Sonra kəşf elədim ki, bunu bu şəkildə tutduqda istədiyimiz kimi divan altına da girir. Və təmizləməsi çox rahatdır. Çünki gördüyünüz kimi başlıqda təkərlər var. Rahat idarə üçün üzərində gördüyünüz kimi təkərləri var. Və başlıq dönə bilən başlıqdır. Bu arada toz soranı filtrlərini yumuşam, quruyub və hal-hazırda ilk dəfə istifadə edirəm. Videonu çəkməyə dünən gecə başlamışam. Gecə çəkdikdən sonra düşündüm ki, bugün istifadə edib sizə qalan məlumatları da verdikdən sonra digər məlumatlara keçərəm. Ona görə də keçid edirəm. Sorun haqqında həm məlumat vermək istəyirəm. Necə sökülür, necə istifadə eləmək lazımdır ki, daha uzun müddətdə istifadə edə biləsiniz və sizi yarı yolda qoymasın. Bu videonu çəkmə səbəbi istəyirəm ki, həm özümün məmnuniyyətimi və ümumi olaraq toz soran haqqında fikirlərimi bildirməkdir. Həm də toz soranın filtr hissəsi olsun, ümumiyyətlə istifadə qaydası olsun, necə sökülür, necə yığılır, hamısını göstərmək istəyirəm. İlk növbədə toz soranın ən vacib hissəsi bu hissəsidir, hansı ki motor hissə və batareya hissəsi yerləşir. Bu batareya hissədir. Batareya hissə xarab olduqdan sonra, yəni artıq belə deyək, zaryadka yığmadıqda, şarj olunmadıqda dəyişə bilir. Yəni dəyişdirə bilirsiniz. Necə çıxdığını da göstərəcəm. Bura isə motor hissədir. Yenə də yananda eləyəndə dəyişmək üçün. Bu hissəyə heç bir halda su vurmursunuz. Təmizliyini isə sadəcə, belə deyim də, mən ağ olduğuna görə ciflə və yaxud da asperoksla silirəm. Sonra da duruluyuram. Yəni nəmli bezlə silirəm. Və üstündən də yenə də quru bezlə quruluyuram.
Dediğim kimi mahdur hissə olduğuna görə heç bir halda suyun altına tutmaq olmaz və içərisində su getməməlidir. Bu hissə sensor hissədir. Hal-hazırda zəriqqəsi yoxdur deyə göstərə bilməyəcəm sizə. Onu da şarj elədikdən sonra yenə də çəkəcəm inşallah. Yəni bu videonun içində olacaq ki, hansı rejim nə içindir. Belə, bu başlıq hissədir. Daha doğrusu əsas hissədir. Bu uzun boru hissədir. Hansı ki başlığı əlavə etdikdə istədiyiniz hər yer tozsoranmaq üçün, yəni normal günlük istifadə elədiyimiz boru hissədir. Açılıb yığılan deyil. Sonra ilk növbədə tozsoranınızı uzun müddət istifadə eləmək istəyirsinizsə, bilməlisiniz ki, ayda bir dəfə onun filtrini yumaq lazımdır. Və onu da nəzərinizə çatdırım ki, filtr hissə olsun, istəyir başlıqlar olsun, fərqi yoxdur. Başlıqlar deyəndə bu başlığa, bu başlığa və buna, eyni ilə də bunlara aiddir. Çünki hamısında tok ötürücü hissə var və islandıqda 24 saat gözləmək lazımdır ki, tamamilə qurusunlar. Yəni, qurumadan istifadə eləmək olmaz. 24 saat gözləmək lazımdır. Yayda mən də 24 saat gözləyirdim, amma indi qış aylarıdır. Videonda qışda çəkdiyimə görə nəzərinizə çatdırım ki, mən hər ehtimala qarşı öz adıma 2 gündür saxlayıram bunu. Yəni, 2 gün öncə yumuşam. Tamamilə quruduğundan əmin oldum və indi yığacam yerinə və istifadə eləyə bilərəm artıq. Amma normada 24 saat gözləməyimizi məsləhət görürlər və hətta məsləhət görürlər, yox, tələb eləyirlər ki, yəni uzun müddət istifadə eləmək istəyirsinizsə, mütləq şəkildə yuduqdan sonra 24 saat qurumasını gözləmək lazımdır. Ay 2 saat keçdi, 5 saat keçdi, quruyubdur, artıq taxım istifadə eləyim deyə düşünməyin. Zərər vermiş olarsınız toz soranınıza. Daha tez xarab olmasına səbəb olarsınız yəni. Ona görə də çalışın ki, 24 saat gözləyin. O qədər təmiz olsa, o qədər də təmiz təmizləyəcək evi və o qədər də gec motor ziyan görəcək. Filtr kirli olanda motor daha tez xarab olur. Təmizləyə bilmək üçün daha çox gücə düşür. Ona görə də daha tez xarab olur. Yaxşı olar ki, filtri dediyim kimi ayda bir dəfə yuyasınız. Mən ötürmədən hər ay yumağa çalışıram. Sonra bu içərisinin hansı ki dönür və tozları yığır. Buna aiddir bu hissəyə. Bu əsas evi təmizləmək üçün olan hissəsidir, başlığıdır. Tamamilə gördüyünüz kimi içi sökülür və yuyulur. Məndə biraz cızıqlar falan düşübdür. Bu hissələr falan görürsünüz. Biraz qaralmalar var. Nə qədər təmizləsəm də getmir onlar artıq. Çünki uzun müddətdir istifadə edirəm. Nə qədər baxımlı da və təmiz də saxlasaz, ağ rəngdə olan hər əşya kimi bu toz soranda tez, belə deyək də, rəng dəyişmələri olur. Bu hissəyə yuduğunuz zaman heç bir halda su daxil olmamalıdır. Ona görə də yuduğunuz vaxt yaxşı olar ki, üstünə skoç yapışdırasınız və yaxud da elə eləyəsiniz ki, ora su girməsin. Həmçinin də bu hissə heç bir halda içinə su girməməlidir. Qalan hissələrini rahatlıqla yuya bilərsiniz. Buradan suyu tökürsünüz, buradan yuyursunuz, buradan salarsınız, oradan yuyursunuz. Hər yerini yumaq olur. Məndə dediyim kimi istifadə olunduğuna görə həm biraz matlaşıb şüşə hissəsi, şüşə demeyim plastikdir. Həm də istər-istəməz evdə olan bəzi bərk materiallı zibillər deyim, tum falan. Onlar cızıqlar salır içərisində. Bu da normaldır, yəni görünür olduğuna görə hər şeyi göstərir. Dediyim kimi bunda diqqət eləməli olduğunuz hissə bu və bu hissədir. Bu da yenə də filtr hissənin üzərində olur. Qubqa hissəsidir. Bunu da təmiz saxlamaq vacibdir. Mən onu yuyanda bunu da yuyuram. Normal vaxtda da tez-tez açıb çırpmağa çalışıram ki, tozlar getsin. Bu yataq üzəri və divan üzərini təmizləmək üçün istifadə edirəm bu başlığı.
Bu başlıq daha çox bunu dolabüslərinin tozunu almaq üçün istifadə edirəm. Sutqalı hissəsi ilə. Bu hissəni çox da istifadə eləmirəm. Amma ən çox bu hissəni dolabların üzərində, pəncərə önündə olan tozları toz soranamaq üçün istifadə edirəm. Rahat olur. Hətta maşınınızı toz soranamaq üçün da rahat olar. Eyni ilə bu başlıqda oturacaqları falan təmizləmək üçün rahat olar. Bu başlıq isə divan araları olsun, plentuslar olsun, girilməsi çətin olan hissələri toz soranamaq üçündür. Yenə də maşında istifadəsi daha rahat olar. Bunu mən ən az istifadə edirəm. Ən çox istifadə elədiyim bu və bu başlıqdır. Ümumiyyətlə, gün ərzində istifadə elədiyim başlıq isə budur. Bunları qoyun bir kənara. Bunlar haqqında deyiləcək heç bir məlumat yoxdur. Digərlərini hamısı eyni cür taxılır. İndi ilk növbədə bu zibil və filtr hissəni göstərim. Bu arada qapaq bu hissəyə kimi açılır. Bunu açanda ehtiyatlı olmağınızı məsləhət görürəm. Bundan o yana açılmır. Sonra yuduğunuz zaman rezin hissəni biraz belə elədikdə içinə yığılan tozları falan yumaq olur. Sadəcə bir balaca belə dırnağınızla aşağı yendirərək hər tərəfini təmizləyə bilərsiniz. İstər-istəməz məndə biraz qalıbdı. Nə qədər eləsəm də yenə də biraz çətin olur təmizlənməsi. Çünki rezinlər sıxdı. Çox da aralamanızı məsləhət görmürəm. Sonra rezinlərə zərər verərsiniz. Tutmaz, yəni rahat bağlamaz, sıx olmaz. Ona görə ehtiyatla istifadə edin. Sonra yenə biraz belə bağlayırsınız. Bu hissədə bizim eləyəcəyimiz heç nə yoxdur. Keçirik üst hissəyə, hansı ki filtri yerləşdirəcəyik. Bu filtrdir. Filtr hissəni salırsınız. Üstündə göstəribdir, açıq və bağlı. Bir də göstərim. Yəni, çətinlik çəkmərsiniz bu hissəni yığanda və yaxud da sökəndə. Sadəcə döndürürsünüz göstərildiyi kimi və çəkəndə çıxmır. Açırsınız, çıxır. Yenə də taxdınız, oturdu, bağlayırsınız, çıxmır. Sonra qulpunu aşağı yendirirsiniz. Bunu da yenə də bu hissə üst hissədir, bu hissə alt hissədir. İstədiyiniz kimi otuzdura bilərsiniz. Belə. Bu da belə. Sonra gəlirik bura. İlk növbədə bu hissəni, buranı, bura otuzdurursunuz. Otuzdurduqdan sonra arxa hissəsini görürsünüz, gətirirsiniz, avtomatik keçir. Buranı düz oturduqdan sonra buranı salırsınız, avtomatik oturur, yəni rahatlıqla keçir. Açdıqda isə bunu qaldırmaq və açmaq lazımdır. Güc sərf eləməyin, qıra bilərsiniz. Onu da yenidən göstərəcəm sizə söktükdə geri. Bu hissə hazır. Hansı başlığı taxmaq istəsəz, sadəcə baxın, çətin heç nə yoxdur. Bura taxırsınız. Çıxardırsınız. Taxanda avtomatik girir, çıxardanda düyməyə basırsınız, çıxardırsınız. Bunda elektrik yeri yoxdur. Çünki buna ehtiyac yoxdur. Elektrik hissə belə deyək də bunun içərisində olan bu başlıqları fırlatmaq üçündür. Bunda da yoxdur o hissə. Yenə eyni qayda ilə. Bunda var və salanda baxın, həmin hissə ora oturur. Eyni qayda ilə çıxarırsınız. İndi isə bunun içini yerləşdirəcəm. Bu hissə, bunu bura salırsınız. Belə yerləşdirirsiniz. Yenə də burada göstərilibdir. Necə bağlamaq lazım olduğu. Baxın, belə oturdu. Tam olaraq oturub.
Ama bu hissədən görürsünüz, çıxıntısı var. Bunu döndürürsünüz. Döndürdünüz. Bu hissə olur düz. Tamamilə oturub. İçərisində fırlanır. Bu elektrik hissənin olmağı bunu fırlatmaq üçündür. Buradan sonra bu hissəsi gördüyünüz kimi boruludur və belə istədiyimiz kimi əyilməsinə kömək eləyir. Yataq altlarını tozsoranamaq istədikdə, yataq altını, dolab altını tozsoranadığınızda tamamilə aşağıya kimi əyib istədiyiniz yerə tozsoranı sala bilirsiniz. İstədiyiniz kimi döndürə bilirsiniz. Altında təkərləri var. Rahatlıqla gedir gəlir. Belə. Tamamilə bu cürə də 90 dərəcədə də toz soranlaya bilirsiniz. Yenə eyni qalda ilə bura. Və bura. Bu isə pol silən hissədir. Yəni, həm toz soranlayıb, həm də silə bilirsiniz. Altının özünün bezi var. Cırt-cırtlıdır. Üstünə yapışdırırsınız. Sonra bu hissədən su doldurursunuz. Buradan suyun gəlib gəlməməyini aktiv edirsiniz. Damcı ilə bezi istadır və həm toz soranlayıb, həm də evi silirsiniz. Qış aylarında çox yaxşıdır bu. Çünki bizdə qışda o qədər də çox toz olmur. Toz soranladıqdan sonra evi silməyə ehtiyac olmur. Ona görə də yəni çox xırda, cüzi tozluq varsa, onu həm toz soranlayıb, həm də silmək üçün əladır. Amma yay aylarında bunun istifadəsi heç cürə mümkün olmur. Aşırı dərəcədə silib təmizləyən deyil. Bizim yayda evlərimiz bilirsiniz, çox tozlu olur, pəncərələrimiz açılıq olur, istər istəməz. Bəzən bir, bəzən iki, bəzən üç dəfə silməli oluruq ki, istədiyimiz kimi nəticə əldə eləyək. Evdə toz və yaxud da kir qalmasın. Bu, o cürə belə foşur-foşur silmək üçün deyil. Yəni, düşünməyin ki, belə əla performans verəcək. Sadəcə toz soranlayıb, yüngül silmək üçündür. Yəni, qış aylarında mükəmməl bir şeydir. Yay aylarında isə heç özünə baxmağınıza dəyməz. Bu da belə. Bu adaptırdır. Bununla şarj eləyirik. Yenə də onu da göstərim. Düzdür, məncə buna ehtiyac yoxdur. Hər kəs 21-ci əsrdir. Hamı şarj eləməyi bilir. Yuvaya yerləşdirirsiniz və elektrik yuvasına yerləşdirirsiniz və şarj olur. İndi isə sökürəm. Yenə də filtr hissəni açmaq üçün buranı güc tətbiq etmədən çıxdı. Çıxardınız. Açdınız. Çıxdı. Yumaq üçün qapağı belə eləsəz, hər dəqiqə bağlanmır və sizə mane olmur. Sonra, indi isə bataryanı çıxarmaq üçün isə burada açmaq üçün şurub hissələr var. Onları açdıqdan sonra belə özünüzə tərəf çəkirsiniz və batarya çıxır. Yenə eyni qayda ilə də yeni bataryanı sala bilərsiniz. İçərisindəki tozu boşaltmaq da çox rahatdır. Sadəcə bu düyməyə basırsınız. Avtomatik olaraq açılır və içində nə qədər toz varsa hamısını boşalda bilirsiniz. Xəfifcə kənarından vuraraq içindəki artıq bütün tozları da, yəni filtr hissədə olan tozları da çıxarmış olursunuz. Sonra qapayırsınız və
belə. Çox rahatdır, təmizlənməsi də rahatdır. İstər günlük olaraq təmizliyi, yəni içini boşaltmaq, istərsə də yuyulmaq baxımından rahatdır. Toplanması da rahatdır. Gün ərzində istifadəsi çox rahatdır. İndi isə alıb almamaq barədə biraz istəyirəm sizinlə danışım. Alaq mı, almayaq mı, məsləhətlidir mi deyə çox-çox suallar gəlir mənə. Markası nədir deyə. Markasını, hardan aldığımı, hamısını link olaraq yerləşdirəcəm. Daha doğrusu video altına link olaraq hardan aldığımı yerləşdirəcəm. İrşaddan almışam, 699 AZN almışıq biz. Yenə də qiymət qalxımı və yaxud da indirim var mı, yox mu, heç bir məlumatım yoxdur. Stokda var mı, yoxdur, onu da bilmirəm. Mən link atacağım, siz özünüz girib oradan baxa bilərsiniz. Əlavə olaraq məlumatlarına, yəni gücü nə qədərdir, elektrik sərfiyyatı nə qədərdir, bu kimi suallarınızsa linkdən daxil olub cavab tapa bilərsiniz. Mən isə məmnuniyyətimi bildirmək istəyirəm. Mənim üçün çox rahatdır. Bilirsiniz, evim kiçikdir. Ona görə də istifadə eləmək mənə çox rahatdır. Yəni, şarj eləyirəm, bütün evi təmizləyirəm. Hələ əlavə olaraq yenə də şarj olur içində. Yəni, yenidən taxmaq məcburiyyətində qalmıram. Şəxsən mən öz adıma Tostorana çox razıyam. Bu arada qeyd edeyim ki, bu reklam deyil. Hətta şirkətin olsun, istir mağazanın olsun, heç kimin mənim bu videonu çəkdiyimdən xəbəri belə yoxdur. Yəni, reklam deyil. Öz, belə deyək ki, şəxsi qazancımızla almış bunu. Yoldaşım alıbdı. Onu da qeyd edeyim ki, razılıq baxımından mən öz adıma razıyam. Bizim evin ümumi olaraq ölçüsü kiçikdir. Yəni, otaqlarımız elə də böyük deyil. Məsəl üçün, mən bunu ilk alanda sadəcə bir dəfə istifadə elədim. Əvvəlki evdə, orada zal bizdə böyükdür. Yəni, xəlçənin üstünü təmizləmək üçün ən yüksək rejimdə istifadə olunur tozoran və bu da demək olar ki, bir otağı tamamilə bitirməyə kifayət eləmir böyük otaqlarda. Qaldı ki, bütün evi təmizləmək istəyəsiz olmur. Yəni, nəzərinizə çatdırım ki, böyük evlər üçün məsləhətli bir üründürmü deyə soruşsanız deyil. Çünki bu qədər yüksək məbləği bir otağı təmizləmək üçün məncə verməyə dəyməz. Yəni, belə deyim sizə, əgər evinizdə körpə uşaqlarınız varsa, eviniz daha tez batırsa, yəni mətbəxiniz və yaxud da salonunuz fərqi yoxdur, qonaq otağı. Harada yemək yeyilirsə artıq, uşaqlar daha çox haranı kirlədirsə, oranı təmizləmək üçün daha münasib qiymətlisini ala bilərsiniz ki, rahatdır. Əldə 2 dəqiqəyə ərinmədən taxırsınız, başlayırsınız toz soranlamağa. Yəni, çox rahatdır bu cür toz soranların istifadəsi. Amma eviniz balacadırsa bizimki kimi, şəxsən yaxşı çıxmağına baxır yenə də dediyim kimi. Şəxsən mən çox razıyam, məni çox qane eləyir hər mənada. Gündəlik olaraq bütün işlərimi bu toz soranla eləyirəm. Hər gün evi toz soranlayıram. Hər gün xəlçəni toz soranlayanda ən yüksək modda istifadə eləmirəm təbii ki, orta modda istifadə eləyirəm. Amma dərindən təmizləmək istəyəndə ən yüksək modda istifadə eləyirəm. Çox razıyam, tükləri yığmağı da gözəldir, evi toz soranlamağı da gözəldir. Gün ərzində ən çox istifadə elədiyim budur. Razıyam, bütün evi toz soranlayıram, yenə də şarjı qalır. Hələ sabahsı gün yenə də toz soranlaya bilərəm. Baxır, yəni hansı modda istifadə eləyirəm. Dediyim kimi, 3 cür var. Zəifdir, ortadır və güclüdür. Zəifdə pulları təmizləsəz kifayət eləyir. Orta modda, əgər eviniz çox bulanıq deyilsə, yəni xəlçələrin üstünü də eləyə bilərsiniz, normal evi də təmizləyə bilərsiniz. Amma ən yüksək modda sadəcə xəlçələri təmizləmək məsləhətdir. Çünki ən yüksək modda evi təmizləyəndə tamamilə evi təmizləyib bitirə bilmirsiniz. Çünki şarjı bitir. Bu toz soran barədə sizə iki vacib məsləhət verə bilərəm. Birincisi, videonun başlığında dediyim kimi filtrlərini mütəmadi olaraq yuyub
və 24 saat qurumasını gözləyərək və sonra istifadə etməlisiniz. İkincisi, şarjı, yəni batareyası tamamilə boşalmadan yenidən elektrik yuvasına birləşdirməyin, yəni şarj olmağa qoymayın. Tamamilə bitsin, ondan sonra yenidən doldurun. Onda batareyanın müddəti daha çox olur, daha uzun müddət istifadə edə bilirsiniz, daha gec xarab olur. Tamamilə boşalsın, tamamilə doldurun və ondan sonra istifadə edin. Ehtiyac olmadıqda, yəni, ay mən bunu tokda saxlayım, həmişə dolu qalsın, ehtiyac yoxdur. Nə qədər çox tokda saxlasaz, boş-boşuna elektrik yığmaq onu xarab eləyir. Yəni, ehtiyac yoxdur. Tam boşalmadıqca, dediyim kimi, doldurmayın. Tamamilə boşalsın, artıq işləmir. Məndə tamamilə boşalıb. Şarj eləyirsiniz, 100% olur. Ondan sonra yenidən istifadə eləyirsiniz. Daha uzun müddətdə istifadə üçün məsləhət görəcəklərim bunlardır. Alıb-almamaq sizin qərarınızdır. Məndən bu qədər. Ümid edirəm ki, videom sizin üçün maraqlı oldu. İndi isə təmizlik sonrası tosturanın içi. Boşaltmağı göstərəcəm. Baxın. Sadəcə düyməyə sıxıram. Yeah.